Mən yığım düzəltmişəm. Həm göbələklərə qarşı təsirlidir, həm parazitlərə qarşı təsirlidir, həm viruslara, hətta xlamidiyadır, trixomonotlardır. Bax, onlara qarşı da təsirlidir. Bizim öz əlimizdədir. Əgər mən bunu eləyirəmsə, tərkibin yaxşı bilirsən bu bitkiləri, bilirəm ki, bu bitki parazitə də xeyirdir, göbələyə də yaxınlar. Bunların toplusunu düzəldəndə görmüşəm, çox gözəl nəticə verir. Adını da qoymuşam antiparazit. Da qurd əleyhinə qoymuram, parazit əleyhinə qoymuşam. Yəni bilsin ki, göbələyi də bundan müalicə eləmək olar və bitkilər, başqa xəstəlikləri də, yəni virusla əlaqəli xəstəliklərin hamısında bax bundan istifadə etmək olar və qurdlara qarşı. Müalicə vaxtı bu yığımdan mən hardasa bir 20 gün müddətində verirəm. Eyni zamanda bu yığımın başqa, məsələn, qurd əleyhinə dərmanlardan üstünlüyü. Mən açıq deyirəm ki, üstündür, əlbəttə üstündür. Çünki qurda qarşı verilən dərman çox yaxşıdır, çox güclüdür. Amma onu verəndə, düzdür, parazit məhv olur. Amma onun əks təsirləri çoxdur. Əlacsız qalanda istifadə etmək lazımdır. Amma bu bitki elə düzəldilib ki, bu bitkidən nə qədər də çox istifadə eləsən, həmin əks təsiri yaratmır. Çünki o əks təsiri yaratmaq üçün bu bitkidən nə qədər çox götürməlisən, neçə kiloqramlar götürüb onun içərisindən bir təsir edici maddəni çıxardanda əks təsir verə bilər. Amma belə halda əks təsir vermir. Sadəcə bir də bitkinin üstünlüyü ondadır ki, bu dərmanı verəndə təkcə paraziti məhv eləmir. Yəni, təkcə mikrobu məhv eləmir. Eyni zamanda həmin bitkilər parazitin vurduğu fəsadları, məsələn, bağırsaqda kolitlər var, kolitləri də sağaldır. Öd şirəsində tənbəllik var, axınında durğunluq var, öd axının sürətləndirir, qaraciyərin fəaliyyətini gücləndirir, mədaltı vəzin fermentativ aktivliyini artırır. Yəni, bax, bunun tərkibində bu cür bitkilər ümumi şəkildə yığılıb, ona görə də yaxşı kömək eləyir. Mən belə bir yığımı verirəm, qəbul eləyirlər və bu yığımla yanaşı mən antiparazit cöfəri də düzəltmişəm. Yəni bunu demək qüvvətləndirmək üçün nə mənada? Çünki bəzi bitkilərin tərkibində mənə olan təsir edici maddələr var ki, bunlar spirtdə daha yaxşı yəni həll olurlar. Yəni spirtdə onların həmin o bioloji aktiv maddəni mən daha yaxşı ala bilirəm, nəinki dəmləmədə. Bax onları mən seçmişəm, spirtli cöfərini hazırlamışam. Bu spirtli cövhəri verirəm həmin bu antiparazit yığımı ilə bərabər. Çox gözəl nəticə verir. Göbələklərə qarşı da belə edirəm, yəni göbələklərin müalicəsində bu cür aparıram. Eyni zamanda parazitlərin də müalicəsini. Müalicə demək olar ki, eyni gedir. Düzdür, göbələk xəstəliyində əlavə mən sürtmələr hazırlayıram. Yəni dəridə olanda, məsələn, həmin yerlərə dəridən yerli müalicə üçün sürtmələr də verirəm.